Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Real Partiyasının sədri İlqar Məmmədovdur. Xoş gəlmişsiniz İlqar bəy. İlqar bəy, artıq 2 aydır azadlıqdasınız. Sosial şəbəkələrdə ən çox müzakirə olunan bir sual var ki, İlqar Məmmədov həbsdən çıxandan sonra siyasi arenada passivləşib. Bu fikrə münasibətiniz? Mən həmin müşahidəni etmirəm, yəni siz etdiyiniz müşahidəni, əksində başqa şeylər danışırlar. Bizdə passivlik deyil, biz seçki ritmi ilə yaşayırıq, seçki mövsümləri ilə yaşayırıq. Hal-hazırda Azərbaycanda hər hansı bir seçki yoxdur, konstitusion prosesi yoxdur, yəni referendum olsun, seçki olsun və ya üstəgəl hər hansı bir mühüm sənədin imzalanması və ya imzalanmaması seçimi yoxdur, tutaq ki, Azərbaycanın kollektiv təhlükəsizlik müdafiəsi təşkilatına üzvlüyü mövzusu atılmışdı ortalığa, amma boş çıxdı. Halbuki biz dedik ki, o ilə bağlı hər hansı bir irəliləyiş olsa, biz əlbəttə ki, bu ilə bağlı daha kəskin reaksiyalar ortalığa qoyacaq. Sadəcə Azərbaycanda hal-hazırda konstitusion bir formal bir proses yoxdur ki, biz həmin konstitusion formal proses ətrafında və ya onun ona qoşmaqla siyasi prosesi hərəkətliliyə doğru aparaq. Fikir versəz, Ermənistanda, Gürcüstanda, Moldovada, Ukraynada, başqa-başqa, bütün başqa ölkələrdə siyasi dinamiklik ancaq seçki ətrafında və ya mühüm təyinatlar və ya mühüm sənədlərin imzalanması fonunda baş verirdi. Azərbaycanda hal-hazırda bu son 2 ayda elə bir deyək ki, milləti silkələcək, milləti fəallaşdıracaq bir hüquqi proses yoxdur deyə. Əlbəttə ki, biz ancaq bütün diqqətimizi yönəltmişik qarşıdakı seçkilərə hazırlığa. O seçkilər deyək ki, praktiki fazaya çıxanda həmin dövrdə biz indiki etdiyimiz hazırlıqların gücü və təsiri üzə çıxacaqdır. Belə bir fikir var ki, siyasi mübarizənin ən yaxşı formalarından, metodlarından biri mitinglərdir. Mitinglər başlamaq fikriniz varmı? Nəyə görə? Hal-hazırda deyirəmsə ki, əgər konstitusion bir proses yoxdursa, seçki yoxdursa, hər hansı bir mühüm millətə ziyan sənədinin imzalanması gözlənilmirsə, sadəcə mövsümü xarakterli mitinglər keçirməyə biz zəruri hesab etmirik. Çünki bu bizi digər vacib hazırlıqlardan diqqətimizi yayındıra bilər. Lakin seçki ərəfəsində və ya digər, tutaq ki, erkən seçki olsun, başqa konstitusion bir proses olsun, formal bir hüquqi proses olsun, o ərəfədə mütləq və mütləq biz deməli mitinglər də keçirəcəyik, kütləvi aksiyalar keçirəcəyik və ən müxtəlif formada. Oktyabrda keçirilməsi nəzərdə tutulan prezident seçkilərinin konstitusiya dəyişikliklər ediləndən sonra, apreldə keçirilməsindən sonra sizin azadlığa buraxılmanız, sizcə bu düşünülmüş bir addım idi mi? Siz artıq öz sualınıza cavab verdiniz. Təşəkkür edirəm. Son günlər Erkin Qədirlinin fikri sosial şəbəkələrdə çox mübahisəyə səbəb olunur. O deyib ki, bugün hakimiyyət dəyişirsə, onu hakimiyyəti idarə edəcək müxalif bir lider yoxdur. Çünki onun müxalif idarə etmə təcrübəsi yoxdur. Necə düşünürsünüz bu arada? Erkin Qədirlinin dediklərinin bəlkə də mən artıq 600 dənə versiyasını işitmişəm. Heç biri də onun dediyini tamamilə əks elətdirmir. Müxtəlif cür yozulur. Erkin Qədirlinin bəyanatını mən 3 dəfə qınamışam, istəyirsiniz 4-cü dəfə sizin üçün qınayım. Lakin eyni zamanda onu deməliyəm ki, Respublikaçı Alternativ Partiyasının mövqeyini ancaq bizim rəhbər orqanların deməli, səs çoxluğu ilə qəbul etdiyi qərarlar, bəyanatlar və ya hər hansı bir digər sənədlər əks elətdirir və ya da ki, sədrin ifadə elədiyi, ictimaiyyət qarşısında ifadə elədiyi, partiyadan ifadə elədiyi mövqe. Bu baxımdan bizdə geniş fikir deməli, azadlığı var. İstənilən insanlar, istənilən də rəhbər insanlar öz müxtəlif məsələlər üzrə öz mövqelərini ortalığa qoya bilərlər. Var heç biri, siz onların heç birini mütləq partiya mövqeyi kimi dəyərləndirməməlisiniz. Bu normal sivil praktikadır. Amerika partiya sistemində, Britaniya partiya sistemində, hansındakı seçki sistemlərimizinkinə bənziyir deyə formal olaraq. Yəni burada intizam qaydaları biraz fərqlidir və partiya intizam qaydaları biraz fərqlidir və bu baxımdan da Erkin Qədirlinin fikri ilə mən tamamilə razı deyiləm.
baxmayaraq ki, onun funksional baxımından müəyyən faydası da oldu. Yəni, biz uyğun dövlət qulluqçularına uyğun mesajı göndərə bildik ki, biz onların düşməni deyirik ki, dostuyuq, yəni orta və söhbət orta və aşağı pilləli dövlət məmurlarından gedir. Onlar deməli 10 minlərin insanlardır, biz onları əlbəttə ki, Azərbaycanın millətinin xeyrinə çalışdırmağa hazırıq və hazırlaşacaq, bundan sonra da hazırlaşacaq və əsas da odur ki, deməli Elkin Qədirlinin fikrinin deməli mahiyyəti üzrə yanlış olmasının tərəfi odur ki, bizim vizyonumuz var və elmi ədəbiyyatda dəfələrlə sübut olunur ki, vizyonsuz təcrübə heç nəyə yararlı deyil. Vizyon təcrübədən daha vacibdir və vizyonsuz təcrübə heç onun dəyəri bir qəpiyə dəymir. Biz yeni vizyon Azərbaycan üçün təqdim edirik. Bu cümhuriyyətçi vizyondur, deməli azadlıq vizyonudur. O istənilən halda, istənilən təcrübə çərçivəsində İlham Əliyevin hazırda Azərbaycana təqdim elədiyi və onu reallaşdırdığı siyasətdən və təcrübədən dəfələrlə üstündür. İqar Bey, tez-tez səslənən fikirlərdən biri də odur ki, müxalifət birləşməlidir, bir yerdə mübarizə aparmalıdır. Siz necə düşünürsünüz? Bu, yəni, müxalifət bu dərəcədə güçsüzdürmü, zəifdirmü ki, birləşməlidir? Parlament seçkiləri gələndə, parlament seçkilərində biz digər müxalifət qurumları ilə ola bilsin ki, dairələr üzrə əlaqələndirməni aparacaq. Yəni ki, hansı dairədə biz namizəd irəli sürəcəyik, hansı dairədə başqa müxalifət qurumları deməli, öz namizədlərini irəli sürəcəklər. Bu formada əməkdaşlığımız mümkündür və zəruridir. Nəzərə alsaq ki, Azərbaycan seçki sistemi Britaniya və Amerika seçki sistemi ilə qurulub, yəni formal baxımdan və orada da deməli, siyasi namizədlər öz mövqelərini maksimallaşdırmaq məqsədi güdürlər. Yəni, nisbi səs çoxluğu qazanmış namizəd parlamentə keçdiyi üçün əlbəttə ki, partiyalar arasında belə əlaqələndirmə zəruridir. Müqəbət çoxları müxalifəti 25 ildir hakimiyyətə gələ bilməməkdə suçlayır. Müxalifət özü isə millətdən, xalqdan yaxşı dəstək ala bilmədiyinə görə bu olduğunu deyir. Siz necə düşünürsünüz? Səbəb nədədir? Müxalifət deyəndə kimi nəzərdə tutursunuz? Müxalif partiyalar. Hansını? Müsavat, Xalq Cəbhəsi və digərlər. Bizi nəzərdə tutmursunuz? Ümumən, hamı. Yox, ümumən olmur. Hər kəs özünə, öz əməlinə və əməl etməməsinə görə məsuliyyət daşıyır. Biz yaradılandan sonra sədrimiz, yəni mən 5 il yarım həbsdə olmuşam. Əlbəttə ki, bu heç də o demək deyil ki, bizdə olan uğurlara mən sahibəm, uğursuzluqlara sahib deyiləm. Hamısına sahibəm, lakin bunu da nəzərə almaq lazımdır və biz hər hansı bir digər təşkilatın uğursuz siyasətinə görə məsuliyyət daşıya bilmərik və bizim təklif edəcəyimiz, elətdiyimiz artıq əslində və bundan sonra da təklif edəcəyimiz siyasəti xalq bəyənəcəksə bizə səs verəcək və bizə verdiyi səsləri özü qoruyacaq. Yox, əgər bu baş verməyəcəksə, deməli, bunun da təqsirkarı özümüzük. Bir çox ekspertlər düşünür ki, Azərbaycanda növbədən kənar parlament seçkiləri baş verəcək. Bu baş verirsə, hansı zərurətdən irəli gələ bilər və bu parlament seçkilərində siz şəxsən iştirak edəcəksinizmi? Parlament seçkilərinin zərurəti ondan irəli gəlir ki, Azərbaycanda prezident seçkiləri tamamilə saxtalaşdırılıb. Prezident qeyri-legitim bir, həddindən artıq qeyri-legitim və beynəlxalq dərəcədə qeyri-legitimliyi təsdiqlənmiş bir şəxsdir hal-hazırda və həqiqi mənada parlament seçkiləri keçirilərsə, millətin iradəsini təmsil edərsə həmin Milli Məclis, o millətin iradəsini təmsil edən həqiqi məclis hətta qeyri-legitim prezidentlə dialoqa girib də ölkənin siyasi gələcəyini normal məcraya salmaq üçün birgə iş görə bilər. Yox, əgər erkən seçkilərinin məntiqi və əsaslandırması onunla bağlıdır ki, bir qrup oliqarxı təmsil edən deputatlar başqa bir qrup oliqarxı təmsil edəcək deputatlarla əvəz edilsin, elə erkən seçkilər Azərbaycana və bizə lazım deyil. İlqar Bey, necə düşünürsünüz? Nazirlərin yenilənməsi dəyişikliklərə doğru atılan addımdır, yoxsa klanlar arası mövqe savaşıdır? Heç bir halda nazirlərin yenilənməsi dəyişikliklərə doğru bir addım deyildir.
Hətta mən sizə deyim ki, bu sistemi daha da pis istiqamətdə aparır. Çünki yeni gətirilən nazirlərin bəziləri ümumiyyətlə söz sahibi deyillər. Sadəcə olaraq daha da pis formada əmrə tabi insanlardır. Heç bir siyasət adamları deyillər və mən ümumiyyətlə texnokrat yanaşmasının prinsipi etibarilə Azərbaycanda indiki şəraitdə nəyisə xeyir gətirəcəyinə inanmıram. Biz gerçək siyasi təyinatların olmasını istəyirik. Gerçək siyasi təyinatların olması üçün insanlar siyasətçi olmalı, vizyon daşıyıcısı olmalı, siyasət təklif edicisi olmalıdır. Bu insanlar hansı ki yeni təyinatlar var, onların əksəriyyəti heç bir vizyon təklif etməyən, siyasətçi olmayan, icraçı olan, başı aşağı güya ki işləyib də güya ki kiməsə xeyir gətirəcək adamlardır. Bu islahat deyil və ola da bilməzdir. Müsahibələrinizdə qeyd etmişsiniz ki, siz siyasi mübarizəni dinc yola, seçki yolu və siyasi səfərbərliyi də görürsünüz. Necə düşünürsünüz, indiki hal-hazırki dövrdə seçki yolu ilə hakimiyyətə gəlmək mümkündürmü? Mümkün olmasaydı, ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosu son seçkilərdə 500 nəfər, 600 nəfər müşahidəçini bura göndərib də milyonlarla dolar xərc çəkməzdi. Azərbaycan seçki qanunları hal-hazırda nə qədər pis olsa da, Avropa Şurasının Venesiya Komissiyasının tənqidi ilə ATƏT-in Demokratik Təsisatlar İnsan Haqları Bürosunun tənqidi ilə üzləşdirə və üstəgəl də bundan hamısından üstün olaraq bizim tənqidlərlə üzləşdirə, yəni biz bu qanunları bəyənməsək də prinsip etibarilə xoş məramla icra olunarsa həmin o qanunlar demokratik seçkilər keçirmək mümkündür. Sadəcə olaraq burada qanun qalsın bir tərəfə xoş məram yoxdur. Xoş məram olmasa da siyasi səfərbərlik bu xoş məramı əvəz edə bilər və ya bu xoş məramı yarada bilər və ya onun əvəzləyicisini yarada bilər. İlqar bəy, təşəkkür edirik. Vaxt ayırıb suallarımızı cavab edirsiniz. Sağ olun, siz də sağ olun. Bugünlük bu qədər, əziz tamaşaçılar. Xatırladım ki, müzakirə saatinin bugünkü qonağı Real Partiyasının sədri İlqar Məmmədov idi. Sağ olun, salamat qalın.